Hindistan silah bazarına hal-hazırda müəyyən bir yer tutmaq üçün addımlar atır. Çünki silah bazarında indi bu saat həm boşluqlar var, həm də ki tələbat getdikcə çoxalır. Ona görə də Ermənistan da, Ermənistandan da başlanması ondan yəni o səbəb ola bilər ki, Hindistanın hal-hazırda olan silahlar, istehsal olan silahlar silah bazarında o qədər də müsbət qəbul edilmir. Ermənistan isə Azərbaycan Respublika Prezidenti Cənab İlham Əliyev dediyi kimi Fransiyadan konserv qabları məxsus bir yəni adla adlandırılmış o zirinkli maşınları hansı ki Ukrayna qəbul etməmişdi. İndi də bu saat Hindistan snayper tüfənglərini məhz Hindistan'da Ermənistana satmaqda müəyyən bir şəkildə siz dediyiniz kimi yəni artıq Hindistan öz silahını ölkədən çıxarıb başqa bir ölkəyə satması ilə bağlı müəyyən bir belə deyək fon yaratmaq istəyir və öz bazar, xarici bazara çıxartmaq istəyir məhsulunu. Digər tərəfdən biz bilirik ki, əsas Hindiyə qədər Rusiyadan sonra əsas Ermənistanı silahlandıran məhz Hindistanda istehsal olunan silahlarla silahlanır və o silahların da lisenziyasını belə deyək ki, Fransiyalı yolu ilə Avropanın müəyyən bir donor belə deyək təşkilatlarına məxsus olan vəsait əsasında silahlar istehsal olunur, sifarişlər yerinə yetirilir və Ermənistan silahlanır.